Ben qadın məsləhətxanasında çalışaraq Avrasiya klinikasında eləcə də həkimiyəm. Və bu bölümün açılmağında səbəb orada olan hamiləlik takibi bildiyiniz kimi 9 ayda hamiləlik takibimiz var ki, hamilələr hamilə olduğu zamandan doğuşa qədər bizdə qeydiyyatda olurlar. Və eləcə də orada ginekoloji xəstələrim çoxdur və bizim də sonsuzluq və mənə çoxsaylı sonsuzluqla bağlı ailələr müraciət edir və bu hər üç yöndə mən orada çatdıra bilmirəm. Ona görə belə bir qərara gəldim ki, sonsuzluq bölümünü ayırım. Çünki onların üzərində zaman itkisi çox baş verir. Çünki illərin sonsuzluq bir problemləridir.